Aptos xeyir olsun değerli izleyicilerimiz. Bugün size Masazın qəsəbəsində 7 mərtəbəli binada 43 kvadrat metr sahəsi olan ZA Studio tipli 2 otağa düzəlmə mənzil çəkib təqdim edirəm. Bura mənzilimizin zal və mətbəxidir. 2 eyvanı var. İkisi də birbaşa baxır Masazırda Prospekt yoluna. Qeyd edim ki, Prospekt yoluna bütün şəhərə işləyən marşrutlar hamısı yoldan keçir. Qiymət də çox yaxşı qiymətə təşrif olunur. 7 mərtəbəli binanın 7-ci mərtəbəsidir. Mansard tipli mənzildir. Burada isə digər eyvanıdır. Qazın sayğacı, işıq, su hamısı quraşdırılıb. Tam hazır artıq binada yaşayış var. Yeni tikili binadır. Burada yerləşir samuzeli. İstənilən otobusda gedib alıq-satqı eləmək mümkündür. Qiymət 34 min manatdır. Ətraflı məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb gəlin mənzilimizə baxa bilərsiniz. Sağ olun, salamat qalın.